April döyüşlərindən 5-dür. 2016-cı il, aprelin 1-indən 2-sinə keçən gecə və gün ərzində bütün cəfəboyu Azərbaycan mövqeləri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən güclü artilleriya atəşinə məruz qalıb. Bunun nəticəsində 2 din sakinlərdən ikisi ölüb. 10 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu hücumun qarşısının alınması məqsədi ilə Azərbaycan silahlı qüvvələrinin komandanlığı tərəfindən Ağdərədə Tərtər Ağdam və Xocəvənd Füzuli istiqamətində təxirəsalınmaz cavab tədbirlərinin keçirilməsi barədə qərar qəbul edilib. Cavab döyüşü nəticəsində Göranboy rayonu və Naftalan şəhərlərinə təhlükə yarada biləcək Talış kəndə ətrafındakı yüksəliklər eləcə də Seysulan məntəqəsi Erməni qüvvələrindən tam təmizlənib. Strateji əhəmiyyətlilə Lələtəp yüksəliyi Azərbaycan qüvvələrinin nəzarətinə keçib. Aprelin 2-də və 3-ündə beynəlxalq qurumların təkidli müraciətləri və Azərbaycan dövlətinin sülhsevər siyasət yuritməsinin nəticəsi olaraq Azərbaycan silahlı qüvvələri işğal olunmuş ərazilərimizdə düşmənə qarşı əks həmlə əməliyyatını birtərəfli qaydada Tayandırma qərarı qəbul etsə də, Ermənistan tərəfi vəziyyəti gərgənləştirməkdə davam edib. Aprelin 3-ü və 4-ünə keçən gecə ərzində aparılan döyüşlərdə ermənilər canlı qüvvə və hərbi texnika sərdan çoxsaylı itkilərə məruz qalıb. Aprelin 4-ündə axşam saatlarında və aprelin 5-ə keçən gecə düşmənin strateji baxımdan əhəmiyyətli madaqiz məntəqəsindəki hərbi bazanın gərcəyi dəyiq zərbələrlə dağıdıldı. O cümlədən Cəbrayılın Coçuq məcənnə. Goranboyun Qorusdan kənli. Tərtərin Qazaxlar kəndi və Tərtər rayonunun Madaqız kəndə istiqamətindəki yollar düşməndən azad olunub. Aprelin 5-də saat 12:00-dan etibarən Azərbaycan-Ermənistan qoşunlarının təmas xəttində tərəflərin razılığı ilə əməliyyatlar dayandırılıb. Azərbaycan ordusunun qələbəsi ilə nəticələnən döyüşlərdə Azərbaycan silahlı qüvvələri tərəfindən Ermənlərə məxsus 14 tank, 15-ədəd artilleriya quruşu və möhkəmləndirilmiş mühəndis qurğuları məhv edilib. Düşmən 320-dən artıq canlı itki verib. 500-dən artıq Erməni hərbi qulugçusu yaralanıb. Elvin Geloğlanoğlu Baku TV